Mənzərədən bəlli oldu ki, biz Bakıdan kənardayıq. Hal-hazırda İsmaili rayondayıq. Qar yağan gündən 10 gün keçib. Burada qar var və qarşınızda duran göl hələ də buzdur. Hətta böyük daşlar atdıq gölün ortasına. Hətta ortası da deyildi. Qıraq ətraflarına daşlar buzu sındıra bilmirdi. Nə qədər qalınlıqdadır buz. Nəqliyyat vasitəsi sizə tanışdı keçən iki verilişlərimizdən. Hovercraft, uçan gəmi. Uçan gəmini biz keçənki verilişlərimizdə əkin sahəsində və suda idarə etdik. Bu gün isə bunu buzda idarə edəcəyik və qarda. Hal-hazırda gördüyümüz məkan buzdur. Siz görəcəksiniz bunun iş prinsiplərini və bundan sonra üzümüzü tuturuq. Buradan harbisa bir 5 km aralda yaxşı qar sahəsi var. Gedəcək inşallah ora. Yenə xatırladım ki, bu nəqliyyat vasitəsi hava vasitəsi ilə işləyir. Pər havanı, hava kütləsini ötürür bunun altına və bu yastıqlar şişir. Və sanki qıraqdan baxanda adamda elə hissiyat oyadır ki, sanki gəmi uçur. Ona görə bu gəminin adı Hovercraft gəmisinin adı uçan gəmi adlandırırlar. Və onda deyim ki, bu nəqliyyat vasitəsi 3 nəfərlikdir. Bunun başqa modelləri də var. İnşallah haradasa bir çay siz görəcəksiniz. Sütü bağlı modellər də var. Adam sayına görə də fərqlənir. Maraqlı bir texnikadır. Hər bir şəraitdə bu texnika sizə yardımcı ola bilər. Bayaq qeyd etdiyim kimi, bura buzdur. İndi bu daşı atacağım gölə tərəf. Baxın ki, doğrudan buzun qalınlığı nə qədədir. Sınmır, yaxşıdır. Biz indi qurunun səddini keçib, uçan gəmi ilə buzun üstə hərəkət edəcəyik. Farsaj sərhədlərə yox deyir. We'll be right back.
mənzərənin gözəlliyinə sizə xüsusilə diqqət yetirəsiniz. Gözəl mənzərə, gözəl məkan. Bakıda qar əriyib, burada isə qar olduğu qaydada qalıb. Və hovercraft nəqliyyat vasitəsi uçan gəmini burada da sınaqdan keçiririk. Hələlik uçan gəmi özünü biz göstərmişik.